Yeni Azərbaycan Partiyasının yaranmasının 29-cu il dönümü Zaqatalada qeyd olunub. Bu münasibətlə keçirilən tədbirdə rayon rəhbərliyi, partiya veteranları və fəalları, ictimaiyyət nümayəndələri iştirak ediblər. Tədbir iştirakçıları əvvəlcə partiyanın yaradıcısı, ümummilli lider Heydər Əliyevin rayon mərkəzindəki abidəsini ziyarət edib, önünə çiçəklər düzüblər. Sonra şəhidlər xiyabanı ziyarət olunub, şəhidlərin məzarları üstünə çiçəklər düzülüb, ruhuna dualar oxunub. Yeni Azərbaycan Partiyası rayon təşkilatının qərargahı keçirilən yığıncaqda bildirilib ki, keçən əsrin sonlarında müstəqilliyini yenicə bərpa edən Azərbaycanda çox çətin və ağır günlərin yaşandığı bir vaxtda xilaskar kimi xalqın səsinə səs verən Ulu Öndərin yaratdığı Yeni Azərbaycan Partiyası dövlət quruculuğu və ölkənin inkişafında çətin, şərəfli vəzifəni uğurla yerinə yetirib. Yeni Azərbaycan Partiyası sınaqlardan uğurla çıxan, böyük və şərəfli yol keçən Azərbaycan cəmiyyətində özünə layiqli yer tutan partiyadır. Yığıncaqdakı çıxışlarda Yeni Azərbaycan Partiyası rayon təşkilatının bugün rayon həyatındakı fəaliyyətindən danışıb, bu fəaliyyətin sosial-iqtisadi, ictimai-mədəni sahələrdə uğurlu nəticələr verdiyini söyləyiblər. Həmçinin ümumili lider Heydər Əliyevin siyasi xəttini uğurla davam etdirən Prezident İlham Əliyevin rəhbərliyi ilə Azərbaycanın diqqətə layiq nəticələr qazandığı vurğulanıb. Bildirilib ki, ötən il vətən müharibəsində Prezident, Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə qazanılan tarixi qələbə məhz bu inkişafın qüdrətin təntənəsidir. Sonda Yeni Azərbaycan Partiyasının yeni üzvlərinə vəsiqələr təqdim olunub.